üçüncü müharibəni başlama fikrimiz yoxdur. Bizi bu işdə günahlandıranlar sadəcə olaraq ya erməni təbliğatının qurbanları olublar, ya da ki, bizə qarşı yenə də uydurma və böhtan kampaniyasını aparmaq istəyirlər. Onu da deməliyəm ki, indi bəzi qərb mətbuatında bizə qarşı yeni dalğa, bu çirkin böhtan kampaniyası artıq geniş vüsət alır. Onun ilk təzəhürlərini biz görürük, amma ehtimal edilir ki, növbəti çirkin addımlar da atılacaq, amma bu bizi dayandırmayacaq, baş verməyəcək. Əgər yenə də mən deyirəm, əgər biz görsək ki, bizə qarşı hər hansı bir təhlükə varsa və Ermənistan öz havadarları ilə bizə qarşı hansısa təhribat planlaşdırırsa, biz dərhal bütün əlimizdə olan imkanlarla bu təhlükəni aradan götürəcəyik və bəri başdan onları və onların arxasında dayananları da xəbərdar edəcəyik.